Hello. The question of this lesson is what's time? Time. It sounds simple, but in reality, it's very difficult and complicated. In my opinion, there are two types of time. The first one is rotational time. I call it rotational because it's related to the Earth and its rotation around its own axis. We use it on a daily basis. We can measure it with seconds, minutes, hours, days, weeks, months, years, decades, centuries, and so on. It's temporary. It has a beginning and an ending. And I call it rotational time. The second type of time is infinite time, in my opinion. I call it infinite time because I think it's infinite. It's permanent. It always flows forward. And we just mention it like past, present, future, and that's it. And more interestingly, it involves the rotational time. The rotational time is also inside in it and goes with its flow. I can explain it with some drawings clearly. Please pay attention here. Imagine that this is a time flow, and this is infinite time. And always flow forward. Here is past. Here is future. And here is present. And always forward. And this timeline exists forever. And there is another type of time, and it's rotational time, and it's related to the Earth and with us. Imagine that this is Earth, and this time also flow here with the Earth together, and the Earth flows with its way, with the infinite times way. And imagine that everything stick this time and flow with it. Its own has no ending and beginning, it's infinite, but everything has beginning and ending in it, also the Earth. And we are here inside the Earth, and for example, it's me, imagine that it's me, living now, me. I stick here and continue my life forward, and it will end in some places in the future. For example, it's my end point, and in the past, I have a beginning. This point. I flowed with this flow forward, and I'm continuing, and then I will complete my mission here, and everything will end. And this rotational time also has its own end in the future in some places. We can call it end of the Earth. And something like that. And when someone says time, I can imagine this imagination, and the time is that for me. And I'm looking forward your answers for this question. And now let's start learning our vocabulary related to this question. So after learning them, it will be easier for you to answer to this question easily. And let's change the language into Azərbaycani for great explanation. Yaxşı, başlayaq. Biraz qarşı oldu elə bilmədim fikrimi tam çatdıra bildim sizə, yoxsa çatdıra bilmədim. Ümid edirəm ki, çatdıra bilmişəm. Dərsimizin gedişatında yenə
izahımı daha da genişləndirəcəm. Deməli, yeni sözlərimiz ingiliscə bunlardır. Ola bilər ki, bunlardan bəzilərini siz bilirsiniz, ona fikir verməyin. Çünki təkrarlamaq lazımdır. Təkrar yaxşıdır, onsuz da xeyli söz öyrənirik. Demək, birinci sözümüz time sözüdür. Bunu artıq bilirsiniz, time vaxt deməkdir. Buna cümlə qurmağa ehtiyac yoxdur. Bir cümləmiz var, what's time, vaxt nədir? İndi gəlin, baxaq görək, bu time sözündən hansı sözlərimiz törüyüb. Demək, birinci sözümüz rotational sözüdür. Time'dan sonraki. Rotational dönən deməkdir, dönən. Yəni ki, dövr edən. Deməli, niyə burada time'dan sonra rotational? Çünki mən fikirləşirdim ki, sizə də dedim, mənim fikrimdə iki tip vaxt var. Biri rotational vaxtdır, biri də infinite vaxtdır. Rotational dövrü vaxtı, infinite də daimi vaxtdır. İndi gəlin rotational'a aid bir cümlə quraq. Belə eləyək ki, elə sualımızın cavabına uyğun olsun. Deyək ki, this time is rotational because of the earth. Yəni ki, bu yer kürəsinə görə bu vaxt dövr edəndir. Vəssalam, bu olsun, buna aid bir cümləmiz. This time, bu vaxt, is rotational, dönəndir, dövr edəndir. Because of, yəni nəyəsə görə, ondan sonra bir isim qoyanda da earth olur, yer kürəsinə görə. Növbəti sözümüz infinite sözüdür. Infinite sözümüzü istəyirəm, gəlin bunu davam eləmədən, hələ gəlin bu üst hissəni davam eləyək. Çünki görürsünüz, qara rənglərə yazılanlar hamısı rotational. Həm rotational vaxta aiddir, həm də bu rotational sözünə aid olan sözlərdir. Sonra keçərik aşağıya. Rotational. Niyə rotationaldır? Demək, rotationaldan sonra yaranır temporary sözümüz. Temporary müvəqqəti deməkdir. Bir də var beginning. Beginning isə başlıq deməkdir. Temporary müvəqqəti dedik. Deyək ki, everything is temporary in our life. Yəni bizim həyatımızda hər şey müvəqqətidir. Everything, hər şey, is temporary, müvəqqətidir. In our life, bizim həyatımızda. Beginning sözünə də aid bir cümlə quraq. Beginning başlanğıc deməkdir. Deyək ki, we all have a beginning on the earth deyək də yəni. Dünyada, yer kürəsində bizim hamımızın bir başlanğıcı var. We all, bizim hamımızın have var. We all have, bizim hamımızın var. A beginning, bir başlanğıcı. On the earth, yəni yer kürəsində. Sonra temporary sözümüzdən yaranır second, minute, hour, day, week, month. Ya buna yəqin hamısını bilirsiniz. Second saniyə deməkdir, minute, dəqiqə, hour, saat, day, gün deməkdir, week, həftə deməkdir, month, ay deməkdir, year, il deməkdir. İndi gəlin bunların hamısını bir yerdə işlədək. Deyək ki, demək, belə başlayaq. Deyək ki, the notion of time consists of seconds, minutes, hours, days, weeks, months and years. Deyək, məsələn, vaxt anlayışı, the notion of time, yəni vaxt anlayışı, consists of, ibarətdir, seconds, saniyələrdən, minutes, dəqiqələrdən, hours, saatlardan, days, günlərdən, weeks, həftələrdən, months, aylardan, years, illərdən. Bu da bizim bu hissəmiz üçün olan bir cümləmiz. Bunları da bildik. Beginningdən törəyən ending sözümüz var. Ending son deməkdir. Sonluq. Başlanğıc var, bir də sonluq var. Bu ending sonluq deməkdir. Endingə də aid bir cümlə quraq. Deyək ki, even those old planets have their own endings. Deyək ki, hətta bütün o planetlərin
özlərinin sonluqları var. Even hətta deməkdir. Those all planets, o bütün planetlərin have vardır. Their own endings, onların öz sonluqları. Bu da ending sözünə aid olan bir cümləmiz olsun. Növbəti sözümüz today sözüdür. Today sözün bilirsiniz bugündür. Today'a aid çox cümlə qurmaq olar. Deyək ki, today I try to explain my all thoughts. Bugün mən istədim bütün fikirlərimi izah edim. Today bugün I tried, mən cəhd etdim to explain, izah etməyə my all thoughts, yəni mənim bütün fikirlərimi. Tomorrow sabah deməkdir. Nobody knows what will happen tomorrow. O belə bir cümlə deyə bilərik. Heç kim sabah nə baş verəcəyini bilmir. Nobody heç kim deməkdir. Knows bilmir olur burada. Nobody ilə knows birləşəndə bilmir, inkar mənasını verir. Aslında knows təhlildə bilir deməkdir. Nobody knows deyəndə heç kim bilmir mənasını verir. What will happen, nə baş verəcək? Tomorrow sabah. Yesterday bugün deməkdir. Dünən deməkdir. Yesterday dünən. Dünənə də aid bir cümlə quraq. Deyək ki, yesterday I planned what to do today. Məsələn, dünən bugün nə etməyi planlaşdırdım. Yesterday dünən I planned, mən planlaşdırdım. What to do, nə etməyi. Today bugün. Bu hissəmiz. Bu hissəmizi bildik. İndi gəlin bu birisi hissəmizlə davam eləyək. Infinite dedik, nə deməkdir infinite? Infinite əbədi, sonsuz, bax belə bir şey, sonsuz. Infinite sonsuz deməkdir. Demək, sonsuz sözünə aid bir cümlə də quraq. Deyək ki, my professor thinks that the time is infinite. Professorun fikirləşir ki, vaxt sonsuzdur. Sonra var forward sözümüz. Forward irəli deməkdir, irəli. Bir də var backward, o da geri deməkdir. Onu da xatırladım. Forward sözünə aid bir cümlə quraq, backward'ı da işlədək. Deyək ki, the time always flow forward, never backward. Yəni ki, vaxt həmişə irəli doğru hərəkət edir. Heç vaxt geriyə doğru hərəkət eləmir. Belə bir cümlə. The time, vaxt, always, həmişə, flow, axır, forward, irəli doğru, never, heç vaxt, backward, geriyə doğru. Belə bir cümlə olsun. Sonra burada var existence. Existence sözümüz. Existence mövcud olmaq, var olmaq deməkdir. Deyək ki, buna aid nə cümlə quraq? Deyək ki, I don't believe its existence in our life. Bizim həyatımızda onun mövcudluğuna inanmıram. I don't believe, mən inanmıram, its existence, onun mövcudluğuna, varlığına, in our life, bizim həyatımızda. Bu belə. Sonra bizim sözlərimiz var. Forward aid var permanent. Permanent sözümüz. Permanent daimi deməkdir, daimi. Temporary müvəqqətidir, permanent daimi, yəni həmişə olan. Permanent'a da aid nə deyə bilərik? Deyək ki, don't drink all water. It's not permanent. Yəni bütün suyu içmə, o daimi deyil. Yəni ki, utaracaq da o. Don't drink, içmə all water, suyun hamısını. It's not permanent, yəni o deyil, daimi. It's not, o deyil, permanent, daimi. Sonra var past, present, future, belə bir sözlərimiz var. Past keçmiş deməkdir, present, indi deməkdir bu dəqiqalarda. Future də gələcək deməkdir. Hamısını bir yerdə işlədək. Deyək ki, in English grammar, there are tenses.
past tense, present tense and future tense. Böyle bir şey deyək. Məsələn. Yəni İngilis dil qrammatikasında zamanlar var. Yəni o qrammatikada olan zamanlardan söhbət gedir. Keçmiş zaman, indiki zaman, gələcək zaman. In English grammar, yəni İngilis dilinin qrammatikasında there are vardır tenses, zamanlar, past tense, keçmiş zaman, present tense, indiki zaman, future tense, gələcək zaman. Bu da belə bir cümlə. Sonra var permanent sözündən ötürü, flow, axış, axım sözü, bir də constant sözümüz daimi deməkdir. Flow aid deyə bilərik ki, deyək ki, everything join its flow. Hər şey onun axışına qoşulur. Everything joins, hər şey qoşulur, its flow onun axımına. Sonra constant sözünə də aid deyə bilərik ki, it always goes in a constant speed. It always goes, yəni o həmişə gedir. In a constant speed, yəni daimi demək necə, sabit bir sürətdə. Constant speed. Bu qədər. Bu da bizim bu dərsimiz. Biraz bugün yorğun idim, bilmirəm dərs yaxşı oldu, yoxsa pis. Çalışdım ki, yaxşı olsun. Ümid edirəm ki, yaxşı olar. Suallarınızı gözləyirəm. Suallarınızı yazın videonun aşağısından. Çünki bu sizin İngilis dilində yazma bacarığınızı da inkişaf etdirəcək. Amma yazmazdan əvvəl birinci bu sözlərin hər birinə aid sizdə bir cümlə qurun, danışın. Daha sonra yazın, yavaş-yavaş yazma bacarıqlarınızı inkişaf etdirməyə başlayaq. Vaxtım olduqca baxıb mən də öz fikrimi bildirəcəm sizin yazılarınızı. Yazdıqlarınız bu sualın cavabı olsun. Sualın cavabı olsun. Belə, başqa sözüm yoxdur. Uğurlar arzu edirəm. Hələlik növbəti dərsdə görüşərik. Sağ olun.